hackathon gənclərimizin, tələbələrimizin süni intellekt, data analitikası, rəqəmsal texnologiyaları tətbiq edərək öz ideyalarını, komanda bacarıqlarını şəhər mühitində mövcud olan problemlərə istiqamətlənməsinə həsr olunmuşdur. Tələbələrimizin ideyalarının real startapa çevrilməsi üçün innovasiya mühiti formalaşmaqdır. Bu 2 gün ərzində tələbələrimiz mentor dəstəyi alaraq, komanda şəklində işləyərək öz praktiki həllərini ortaya qoyacaqlar və inanırıq ki, bu hackathondan sonra ideyalar real layihələrə, startaplara çevriləcəkdir. Bugün universitetdə davamlı şəhər həlləri mövzusunda hackathon keçirildi. Hackathona maraq çox böyük idi, çünki 100-dən çox müraciət var idi. Lakin biz bunlardan çox az sayda seçə bildik. Jürilərin dəstəyi ilə artıq biz 15 komandanı seçmişik və 15 komanda hackathonda iştiraka haqq qazandı. Maraqlı ideyalar var, yaxşı komandalar var və səy göstərirlər. Ümid edirəm buradan çox maraqlı həllər çıxar və bizim şəhərimizə, ölkəmizə daha faydalı olar. Bir neçə tələbə ilə artıq, tələbə komandaları ilə artıq danışmışam. Və uşaqlarda çox maraqlı həllər var, ümumiyyətlə faydalı həllər var. Düşünürəm ki, 2 günün sonunda çox maraqlı nəticələrlə gələcəklər. Həqiqətən də bu hackathonda komandaların və iştirakçıların problemin həllinə yönəlik bir-birindən müxtəlif maraqlı və innovativ ideyaları mövcuddur. Biz də bir mentor kimi çalışdıq ki, bu hackathonda öz müvafiq sahə üzrə töhfəmizi verək. Hər bir iştirakçılara, komandalara öz təşəkkürümü bildirirəm. Çox gözəl, çox innovativ, maraqlı ideyaları biz bugün eşitdik, gördük. Düşünürəm ki, doğrudan da gələcəyin ideyaları bizim gənclərimizdən gələcəklər. Hal-hazırda Azərbaycan Dövlət Neft və Sənaye Universitetində çox ağıllı uşaqlar oxuyur və düşünürəm ki, biz onlara güvənək. Hackathon çox maraqlı keçdi. Çox yorulmadıq əslində. Əla keçdi, hər şeydən razı qaldıq. İkinci yer tutduğumuz üçün çox xoşbəxtik və ideyamızı daha da inkişaf etdirərək həqiqətən bir məhsula çevirmək istəyirik. Bu 2 gün ərzində komandamızla birlikdə böyük enerji və motivasiya ilə işləmişdik və bu mühitdə olmaq, belə motivasiyalı gənclərlə işləmək bizim üçün çox xoş idi.